Salam, Bakı şəhəri Xətai rayonu 24 saylı tam orta məktəbin fizika müəllimi Bağırova Aynürə. 6-cı sinif fizika dərsliyində öyrəndiniz ki, materiyanın iki növü var, maddə və sahə. Yəni, ətrafımızda olan varlıqlar ya maddə halındadır, ya da ki sahə. Bizə əhatə edən bütün canlı və cansız obyektlər maddə halındadır. Məsələn, stol, kitab, qələm, bitkilər, heyvanlar, hətta insan özü belə maddə halındadır. Təbiətdə gözlə görünməyən, lakin varlığına şübhə etmədiyimiz materiya növü də sahədir. Qravitasiya sahəsi, elektrik sahəsi, maqnit sahəsi, elektromaqnit kimi sahələri kimi sahələr mövcuddur. 6-cı sinif fizika dərsliyində siz bu sahələr haqqında qısa məlumat əldə etmisiniz. 7-ci sinifdə isə siz qravitasiya sahəsini öyrəndiniz. 8-ci sinifin bu tədris vahidindən etibarən siz elektrik sahəsini öyrənməyə başlayacaqsınız. Elə bugünkü dərsimizdə də biz elektrik sahəsi mövzuları üzrə birinci paraqraf sayılan cisimlərin elektriklənməsi, elektrik yükü dərsini öyrənəcəksiniz. Bugünkü dərsimizin mövzusu cisimlərin elektriklənməsi, elektrik yüküdür. Quru və təmiz saçınızı daradıqdan sonra darağı doğranmış kağız qırıntılarına yaxınlaşdırın. Bu zaman qırıntıların darağa cəzb olunduğunu müşahidə edirsiniz. Qələmi saçınıza sürtüb nazik su şırnağına və ya şam alovuna yaxınlaşdırdıqda şırnağın və ya alovun qələmə doğru meyil etdiyi müşahidə olunur. Nə üçün saçımıza sürtdüyümüz daraq kiçik kağız qırıntılarını özünə cəzb edir? Nazik su şırnağı, şamın alovu saça sürtülən qələmə doğru meyil edir. Bugünkü dərsimizin gedişatında siz bu kimi suallara cavab tapmış olacaqsınız. Gəlin dərsimizdəki sürtünən cisimlərin yeni xasiyyət kəsb etməsi adı altında yerləşdirilən araşdırma bir ilə tanış olaq. Təchizat: plastmas ştativ, ucuna rezin tıxac qeydirilən metal mil, sapa bağlanmış alüminium folqadan hazırlanan kiçik silindir alüminium giliz, şüşə çubuq, yun parça, sancaq. İşin gedişi: metal mili ştativə bərk edib, sapın sərbəst ucunu rezin tıxaca batırılan sancağa bağlayaq. Şüşə çubuğu və yun parçanı növbə ilə sapdan asılan alüminium gilizə yaxınlaşdırırıq. Heç bir təsir yoxdur. Şüşə çubuğu yun parçaya sürtüb, əvvəlcə çubuğu, sonra isə parçanı növbə ilə gilizə yaxınlaşdıraq. Göründüyü kimi, şüşə çubuq və yun parça gilizlə qarşılıqlı təsirə girir. Şüşə gilizi özünə cəzb edir. Əksinə, yun parçanı özündən itələyir. Demək, sürtünmədən sonra şüşə çubuq və yun parçada yeni cəzb etmə və ya itələmə xassəsi aşkar olunur. Eramızdan əvvəl qədim Yunan filosofu Fales müəyyən etdi ki, sarı kəhrəbanı ipək və ya yun parçaya sürtdükdə o uzun müddət saçın uclarını, yarpaqları, saman çöplərini və s. cəzb etmə xassəsi kəsb edir. Onlar kəhrəbanı yerin altından quru bərk qatran halında çıxarırdılar. Yunancada kəhrəba elektron deməkdir. Kəhrəba digər cisimləri cəzb edərdisə, deyirdilər ki, o elektriklənmişdir. Cisim sürtünmədən sonra digər cisimləri cəzb edirsə, deyilir ki, bu cisim elektriklənmişdir. Ona elektrik yükü verilmişdir. Cisim sürtünmədən sonra digər cisimləri itələyirsə, deyilir ki, bu cisim elektriklənmişdir. O elektrik yükü itirmişdir. Cismə elektrik yükü vermə və ya cisimdən elektrik yükü alma prosesi elektrikləndirmə adlanır. Hansı halda elektriklənmiş cisimlər bir-birini cəzb edir, hansı halda elektriklənmiş cisimlər bir-birini itələyir? Aparılan araşdırmalarda məlum olmuşdur ki, iki eyni cismi eyni parçaya sürtdükdə həmin cisimlər eyni növ elektrik yükü ilə elektriklənir. Məsələn, hər ikisi müsbət və ya hər ikisi mənfi. Eyni növ elektrik yükünə malik cisimlər bir-birini itələyir. Müxtəlif növ elektrik yükləri ilə elektriklənən cisimlər bir-birini cəzb edir. Bəs görəsən sürtünən cisimlər, məsələn, ebanit çubuq və yaxud yun parça, elektriklənmə zamanı hansı növ elektrik yükünə malik olur? Aparılan çoxsaylı təcrübədən müəyyən olunmuşdur ki, iki cismi bir-birindən sürtdükdə onlar müxtəlif elektrik yükü ilə elektriklənir. Məsələn, şüşə çubuğu ipək parçaya sürtdükdə çubuğun müsbət, ipək parçanı isə mənfi elektrik yükü ilə elektrikləndirdiyi qəbul olunmuşdur. Ebanit çubuq yun parçaya sürtdükdə isə ebanit çubuq mənfi, yun parça müsbət elektrik yükü ilə elektriklənir. Təbiətdə iki növ elektrik yükü mövcuddur: müsbət və mənfi işarəli elektrik yükləri. Elektrik yükü Q hərfi ilə işarə edilir. Elektrik yükünün beynəlxalq sistemdə vahidi fransız fiziki Charles Coulomb şərəfinə 1 Coulomb qəbul olunmuşdur.
Bütün elektriklənmiş cisimlər sıfırdan fərqli elektrik yükünə malikdir. Elektrik yükü olmayan cisimlər elektroneytral və ya yüksüz cisimlər adlanır. İndi isə gəlin elektriklənmiş cisimlərin necə qarşılıqlı təsirdə olduğunu öyrənək. Araşdırma 2. Elektriklənmiş cisimlərin qarşılıqlı təsiri. Təchizat: ebanit çubuq, şüşə çubuq, ipək və ya yun parça, ipək sap. İşin gedişi: ebanit çubuqları yun parçaya sürtək. Çubuqlardan birini ipək sapla ştativdən asıb, digərini isə ona yaxınlaşdıraq. Çubuqlar bir-birini itələdi. Şüşə çubuğu ipək parçaya sürtüb ştativdən asaq və ipək parçaya sürtülmüş ebanit çubuğu ona yaxınlaşdıraq. Çubuqlar bir-birini cəzb etdi. Nəticə belə izah olunur ki, birinci halda eyni ebanit çubuqlar yun parçaya sürtülüb deyə eyni işarəli elektriklə yüklənib, bir-birini itələyir. İkinci halda fərqli çubuqlar ipək parçaya sürtülüb deyə əks işarəli yüklənib, bir-birini cəzb edir. Beləliklə məlum olur ki, sürtünmədən sonra cisimlər elektriklənir, yəni elektrik yükü alır. Elektrik yükü iki cür olur: müsbət yük, mənfi yük. Elektriklənmiş cisimlər arasında qarşılıqlı təsir yaranır. Bu qarşılıqlı təsir həm itələmə, həm də cazibə xarakterlidir. Eyni işarə elektrik yükünə malik olan cisimlər bir-birini itələyir, əks işarə ilə elektrik yükünə malik olan cisimlər isə bir-birini cəzb edir. Elektriklənmənin məişətdə və texnikada tətbiq sahəsi az deyil. Britaniya alimləri barmaq izinin götürülməsində elektriklənmə ilə yeni üsul tapıblar, hansı ki bu üsulla barmaq izinin götürmə vaxtını da əlavə olaraq tapmaq olur. Maşınların rənglənməsində elektriklənmədən istifadə olunur. Belə ki, maşının rənglənən hissəsini müsbət, rəng maddəsinin zərəciklərinə mənfi yük verirlər. Bu zərəciklər asanlıqla rənglənən hissəyə hopurlar. Belə üsulla rənglənmə zamanı rəng qatı daha nazik, sıx və bərabər paylanmış olur. Təyyarələrin hərəkətində isə elektriklənmənin mənfi cəhəti özünü göstərir. Belə ki, hava ilə sürtünmə zamanı təyyarənin korpusu elektriklənir. Ona görə də təyyarə eniş edən kimi metal nərdivanların ona yaxınlaşdırılması hətta yanğına səbəb ola bilər. Yanacaq daşıyan maşınların hərəkəti zamanı isə yanacağın konteynerə sürtünməsi nəticəsində konteyner yüklənərək təhlükəli olur. Bu yükü itirmək üçün konteynerlərə metal zəncirlər bağlayırlar ki, onlar hərəkət zamanı yerə sürtünür və yük yerə ötürülür. Beləliklə dərsimiz sona çatdı. Sağ olun.